Telemekanda mühteşem söz yarışması. Özünə, sözünə güvenenler nömrə bir yarışmaya qoşulma şansından istifadə edə bilərlər. Artıq seçimlər başladı. Dünyanın özü boyda mənadır söz, baxmağa gözlərdir tamaşadır söz. Elə bir dənə sirli müəmmadır söz, gəlin deyişməklə sözün meydanı. Gəlin deyişməklə sözün meydanı. Başladı liderdə sözün meydanı, gələrsən görərsən özün meydanı. Şairsən səhər sözü idrak elə, kəlmələri şəffaf elə, pak elə. Bu verilişdə sən elə iştirak elə, inkişaf etsin ər uzun meydanı. İnkişaf etsin ər uzun meydanı. Başladı liderdə sözün meydanı, gələrsən görərsən özün meydanı. Sözün meydanında sözünü de.